Gözəl. Dünyanın ən Ən ralbayos əşyası. Ralbayos əşyasını çıxardıram. Cib dəsmalı. Bu cib Özdə dəsmalı. xüsusilə bu. Bununla Plastik. burnunu silirsən və burnun yara olur. Hə, hə. Hə, Ay sağ ol. Heç bir Hə. faydası da yoxdur. Məncə tibbi olaraq da bu sağlam bir Gigiyenik şey deyil, deyil. tibbi, mədəni, gigiyenik deyil. Avropa, Amerika Salfetkaya heç nə. elə bu ay sağ ol, Avropalıların tapdığı bir şey ola bilər. Avropalılar çünki yəqin Avropalılar Eşəklər, bundan elə hə. Heç də eləyirlər. belə temalarda Avropalılara geydirmə Hə, fax şey hə, hə, hə. başlayır bir dənə. Bilirsən niyə? Bunlar Qardaş? tumanlar Onlar nasıl 100%, onlar Toxu 100% niyə bundan tapılıb belə bəs? silirlər, Hə. bağlayırlar. Bunu eləyir Avropalılar Ay, istifadə qardaş. eləyərlər. Və məni əsəb eləyən bilsən nə idi? Bu hər evdə də növ-növ dəsmal var idi. Mən heç vaxt görmədim narıncı bir dənə cib dəsmalı. Aşağı Olurdu, yuxarı olurdu. hamısının Olurdu. dizaynı Eyni belə dizayn. olur. Belə olurdu Hə. amma Mən narıncı görməmişəm. Bilirsən belə canlı Allı rənglərdə rəngli, bir hə, cib allı dəsmalı rəngli. Ala görməmişəm. niyə Var, var. niyə tənbeh eləyir də ki, cib dəsmalın var? Deyirəm yox. Yo, Mən amma Gəlirsən eləmirəm. götür. Atam həmişə istifadə eləyir. Bu gün belə istifadə edir atam. Hətta demişdim ki, mənə bir cib dəsmal al. Sən dedin, "Ey, belə qattalanır." Atamın cib dəsmalları o cür olurdu cibimə. Amma atam mənə birini almışdı balaca. Balaca. Hə, o Temuda. elə bir ki cibimə girirdi. Hə, Belə hə. özümü Orbitdi. kişi kimi hiss eləyirdim. Hə. Özə mən uşaq vaxtı, Ciyələkli. uşaq vaxtı həmişə kostyumla gəlirdim bu arada. Bir də ataram birindən qoyarsan. Demirsən bunu 15 dəfə Hə. belə. O qardaş Yaxşında bəs haqlıdır. şey danışmamışıq. Anta Klosko.